Çin yiyəsini tanıyacağız. Beko Reşat da uzun boy, bu da yaraşıklıdır ama uzun boydu. Beko Reşat, Musa Musayev, Mayor Beko Reşat'ın arvadına vurur. Mayor Musa Musayev, Beko Reşat'ın arvadına. Yani Beko Reşat'ın 3 arvadı olub. 3 arvadı. Birincini deyemem kimdir. İkinci arvadı kim olsa yaxşıdır. Beko Reşat'ın ikinci, ona iştat açdılar. Nazirlikdə yeni iştat açdılar. Generalı nə günə qoydu? Beko Reşat'ın birinci arvadını tanımıram. İkinci arvadı, əzəm vətənlərim, əvvəlki ikinci arvadı Devlet Sərhəd Xidmətinin milyarder polkovniki Mirzə Mirzəyevin qızı idi. Hətta ikinci arvadı olan zaman Beko Reşat'ın milyarder DSH polkovnikinə, əvvəl deyirlər o gömrükdə də işləyib bir ara. Həmən ona 1 milyondan artıq qiyməti olan bir villa tikdirir. Öz adına ha. Hətta qızdan boşansa da, indi bunlar boşananda da bir-birinin xətrinə dəymirlər də, çünki hansı bir-birinin ayıbını bilir axı. Bilirlər boşansa, o villanı əlindən alsa, milyarder Mirzə Mirzəyevin, ikicə kəlmə Mirzə Mirzəyevin korrupsiya mənli, ya neyse, hakimiyyətə kat yolu attığını deyər, onunla da onun kitabı bağlanır. Onunca bir-birinin xətrinə dəymir, cəhənnəm deyir. Polkovnik deyir Mirzə Mirzəyev, cəhənnəm, it aparan olsun. Hə, üçüncü arvadı kimdir? Bu efirin gülü, çiçəyi, marağı buradaydı. Bak, üçüncü arvadlardı. Ama Musa Musayev DSH'nın milyarder polkovniki Mirzə Mirzəyevin kızına vurmağı bilirəm, 100% bilirik. Ama deyilənə görə qulağımız çalıb ki, bizim İlham Əliyev kimi ağzımız çalmır ki, bizim qulağımız çalır. Qulağımız çalıb ki, indiki üçüncü arvada da Musa Musayev itəliyir. Aya, bu barədə şey yaxşı danışır, bu polislər, molislər, bu sizi. Ruslan Cəlilov bunların hamısını yaxşı tanıyır. Ruslan Cəlilov bu barədə çox gözəl danışır və gözəl faktlar qoyur Ruslan Cəlilov. Analarını mələr qoyur. İnan Ruslan Cəlilovun adı gələndə o adını çəkdiyi, danışdığı reislərin başından tüstü çıxır. Ona görə Ruslan Cəlilov yadınızdadır mı? Demişdi ki, bizim elə efirdə ki, bütün məmurların hamısının oğlanı var, oğlanı. Baxın, indi Ramil Usubovun 2 dənə oğlanını tapmışam. Ondan danışıram. Hə, deməli Ramil Usubova oğlanlıq eləyərək qabağa gəldilər. Kapitan rütbəsi, nə bilim, qabağa böyüdülər. Pullar oldu. O elitin yerlərə getdilər. Hansı ki, prezidentin qızı gedən yerə, nazirlərin qızı gedən yerə. Orada da həmən onların qızınla nələr elədilər? İndi gəlin baxaq. Rəşadın üçüncü arvadı kim olsa yaxşıdır? Kim olsa yaxşıdır yazın bura. Rəşadın üçüncü arvadı kim olsa yaxşıdır? İndi ki, Beko Reşat'ın, Bık Reşat'ın, hansı ki ona ştat açdılar, vəzifə verdilər. O, bütün Azərbaycanın qayısində baş verən, Azərbaycanın qayıda baş verən ən pullu işlər. Pul işlər nədir? Piyan, içkili maşın sürmə, avtoxuliqanlıq, bu kimi pul işlər hamısına həmən ştat baxır. Ştatı Reşat üçün açıblar. Ştat yeni bir ştatı, dünyada olmayan bir ştat. Hə, kim olsa yaxşıdır bu Reşadın arvadı, indiki arvadı. Peysər, İlhamla irəli deyən Peysər, namussuz, oğraş, bir qeyrət. Bir namus, bir şərəf, arvadının qızının başını tutan keçmiş səhiyyə naziri Əli İnsanovun gəlini olubdur. Bildiniz də gəlini. Əli İnsanov, yəni Məhərrəm Əliyevin prezidentin köməkçisi Məhərrəm Əliyevin qızı olubdur. Məhərrəm Əliyev bilirsiniz də nə tərk kişi olubdur.